Hər vaxtınız xeyir, hər birinizi xoş gördük və günümüz uğurlu olsun. Cüməmizdəki xeyirli. Bəli, bugün həftənin cümə günü 5-ci gündür və bizim üçün çox önəmli gündür. Niyə? Çünki bizdə 5 gəlində finaldır. Bəli, bugün hər iki qızımız həyəcanlıdır. Beləliklə, Arzu və özüm də həyəcanlıyam fikir verdinizsə, bu dəqiqə elə bildim ki, bax, bununla qarışıq belə yıxılacam yerə. Bilmirəm, niyə? Həmişə qızlar finalda olanda mən onlardan betər həyəcan keçirirəm və Arzu ilə Aygün bugün cehiz uğrunda yarışacaqlar. Çünki mebel bir dənədir, iki qıza mebel təqdim edə bilmərik, amma Karaca öz hədiyələrini paylaşacaq. Mebel hansı qızın ünvanına gedəcək, onu da demək çətindir. Niyə çətindir? Çünki hər iki qızımızın iki yaylığı var. Beləliklə, hazırıqsa, diqqətli olaq və başlayaq. 5 gəlində bugün finaldır. Başladıq. Şəhərində bu martın 1 yaşını qeyd edirik və gəldik bura yenə gözəl gəncəllərin yanındayıq. Mən Gəncə şəhərini çox sevirəm, gəncəlləri xüsusən sevirəm və buradan da 5 gəlin komandası olaraq bir gəncəllərin birinin qonağı olacaq, həmin ailəni çəkəcəyik. Buna da min şükür ki, bu da bizə nəsib oldu. Mən Bolmart'ın rəhbərliyinə təşəkkür etmək istəyirəm. Ümumiyyətlə, Bolmart mağazalar şəbəkəsidir. Harada Bolmart varsa, orada həyat var. Həm bolluq var, həm cibimizə uyğun alış-veriş var. Bir sözlə, yenilik var. Təşəkkür edirəm Arzu xanım sizə. Təşəkkür edirəm. Arzu həmişə bizim yanımızda da artıq neçə illərdir ki, biz əməkdaşlıq edirik Bolmartla. Və Arzu bizim canımız, ciyərimizdir. Onsuz günümüz olmasın bizim. Sanki elə 5 gəlinin bir üzvüdür, ailəmizin üzvüdür. Ürək sözlərdir də Arzu. Çox sağ olun ki, bizi qırmayıb gəldiniz, buraya qədər əziyyət çəkmişsiniz. Zaten siz də bizim bir ailəmizin üzvüsünüz. Sözsüz. Sizi heç vaxt ayırmamışıq. Çox sağ olun, var olun. Bir daha xoş gəldiniz. Çox sağ olun. Mən day sabın bişirməyəcəm. İstəmirəm bişirmək sabını. Bu, məcburdur. Sabın bişirməyə bacarmıram. Amma sabından nələr seçmək mümkündür. Sabında bax lazımdır. Ay, filmlərimizdən çox gözəl statlar gətirdim. Mən sabın bişirməyəcəm, Cəbiş müəllim. Şərikli çörəkdə uşağın başı girir, o belə dəmir, belə deyək də, o hasarın eyvanda olur, o da deyir, sabunlamaq lazımdır ki, uşağın başını oradan çıxaraq. Amma bizim Lüdviyə xanım sabundan, bax, bu cür gözəllik yaradır. İnanmırsınız, bunu birazdan görəcəksiniz. Necəsiz? Çox sağ olun. Qızlar, necəsiz? Çox xeyir, sağ olun. Yaxşı olmayıb, neyi necəsiz ki? Mən lap yaxşıyam, bilirsiniz niyə? Çünki daha sizi görməyəcəm bugün. Mən amma çox həyəcanlıyam, deyim. Həyəcanlısı, əstafla. Amma biz darıxacaq. Mən də darıxıram, hər bir xanım üçün. Ümumiyyətlə, elə komanda olur ki, oradakı bir neçə seçmə qızlar olur ki, heç vaxt yaddaşımızdan silinmir, həmişə darıxırıq və vaxtdaşırı da görüşürük və yaxud da ki, zəngləşirik. Zəng demişkən, zəng deyidirsiniz
edirsiniz bizə, Instagram səhifəmizə də yazırsınız. Instagram səhifəmizi də yəqin ki, burada görürsünüz, Beş Gəlin Instagram səhifəsi. Mən hələ birazdan başqa bir məlumatı da sizin diqqətinizə çatdıracağım ki, tək ümumiyyətlə Azərbaycanda deyil, bilirsiniz ki, hər bir yerdə bizə baxırlar və doğrudan da elə düz seçim etmişsiniz, Beş Gəlinə baxırsınız. Və Lüdvə xanım bugün bu sabunları əvvəlcə iynələyəcək, sonra isə başlayacaq onları bəzəməyə. İynə də nədən ibarətdir? Qızlar artıq, hə, ay sağ ol. Lüdvə xanım əlində var, baxın. Görün, necə gözəldir. Adi belə paltara keçirən, hə, bax, bu cür iynələrdir. Necə sevirəmi bunların rənglərini? Rəngli, bəli, göy qurşağı da elə bir. Bunları, bax, bu cür iynələdik. Niyə iynələdik? Birini anladım ki, bu, belə deyək də, dayanması üçündür. Yuxarıdakı, hə, bu ayaqlarıdır. Yuxarıdakı nə idi? Qollarıdır? Ətrafıdır. Hə, bu qazı. Ətraf, hə, aha, burada var axı. Lentdə bəzəyəcəyik, lentlərlə, olacaq qəşək. Aha, qızlar, siz yavaş-yavaş başlayın. Lüdvə xanım, zövqlərinə, belə deyək də, bunların öz zövqlərinin ixtiyarına bəzəmləsinə. Burada iki ədəd lent var, biri qızılı, biri gümüşü. Hə, biri başlasın. Hə, hə, olar, olar. Hə. Gümüşü, bu nədir bəz? Bu da bəzək üçün bəzəyləyənlər. Gümüşünün üstünə qırmızı. Hələ yoxlamaq üçün olmuşam. Mən artıq almaram onu. Yəni, gümüşü biraz fərqlidir. Qızıl, bu ilə onu mən yaraşdırmadım, nə bilim. Yaraşıqlar bu deyə, buradadır. Baxın, nə gözəldir. Baxın, Lüdvə xanımın əhli işidir. Lüdvə İbrahimova Clay Art. Dəyişmək ki, Instagram səhifəniz, elə belədir. Lüdvə İbrahimova, Clay Art. Lüdvə xanımın əl işləri. Bu deyə, göy qurşağı buradadır. Ay, necə sevirəm bu rəngləri. Görün, nə gözəldir. Qızlarımızın da hərəsinin qulağında, belə deyək də, əllərimdə çiçəklər. Bu nə gözəllikdir, siz bir fikir verin. Bəh, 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 bəh. Ay, da, bunu neçə günə toxumusuz belə? Nə mi, 5-6 günə toxunur. Oy, gözəldir. Yəni, bu səbir tələb eləyir. Biraz səbir tələb eləyir. Ay, çox qəşəngdir. Çox bilmirəm ağzını göstərim. Şırşırlı, pırpırlı. Bir sözlə, qızlarımız indi əl işində görək öz məharətlərini göstərəcəklər və sonda Elmira xanım yenə baxacaq. Nə deyəcəksə deyəcək. Çünki bundan sonra da nə deyəcəyimiz ümumiyyətlə yerində olmayacaq. Niyə? Çünki artıq gələn həftənin bazar ertəsindən itibarən yeni komanda ilə qarşınızda olacaq. Beş qızla sizi tanış edəcək. Hələ ki, onları tanımıram və beləliklə qızlar başladıq. Başladıq, nə başladıq? Kim birinci işi bitirdisə, biz stop deyəcəyik, digər iştirakçı işi tamamlamasa belə, əlindən belə zorla alacaq. Çünki bugün finaldır, finalda hər bir şey ola bilər. Birinci və ikinci yerin qalibi bugün müəyyən olacaq. Bizim evdə mebel həmin o qalibin evinə gedəcək. Karacada öz hədiyələrini paylayacaq. Verilişimizin baş sponsoru Patron Günə Baxan Tumlarıdır ki, hansı ki bu barədə mən az sonra danışacağım. Yəni, burada yox və mətbəxtə bu işi edəcəm. Beləliklə, baxın da, baxın, görün başımıza nə iş gəlir. Adı nədir ümumiyyətlə, bu, belə deyək? Sabunlu səbət. Sabunlu səbət olmur, biz sabını gizlətmişik. Bax, bunlarla hə, haradasa qəşəng bir şey yarada bildin. Gümüşü və sən də ötür, qızılı səbətlərimiz hazırdır. Adi bir sabundan. Bəzən elə olur ki, alırıq sabını, qoxluyuruq, deyirik, füf, bu nədir belə? Amma tullamayın da,
Bax, belə bir şey hazırlamaq mümkündür. Çox qəşəngdir. Qəşəngdir, hər çox gözəldir. Hər ikisi qəşəngdir, biri qızılı və biri də gümüşü. Qəşək olmağını qəşək deyil, indi qaynanaya bəyəndirə biləcəyik, ya yox. Biz qəşək deyirik, qaynana görsünüz ki, bir əmma tapır. O da sizi bəcərdir. Çox iyi bəcərdir, heç birini bəyənmirəm, nə bilim. Hüdiyə xanım, çox sağ olun əzizim, siz gəlirsiniz, qızlarımıza göstərirsiniz, öyrədirsiniz. Əslində burada gözəl aksesuarlar var. Bayıldım. Çıxardın, qoyun bura. Çox gözəldir. Yəni, sifarişləri Lüdviyə xanım qəbul edir. Elə İnstagram səhifəsində yaza bilərsiniz. Lüdviyə İbrahimova, Glay Art. Əzbər bilirəm. Elə bir öz İnstagram səhifəmiş belə əzbər bilmirəm. Təşəkkür edirəm. Qızlar, təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Əllərinizə sağ olun. Çox sağ olun. Bəli, bu da sizin beş gəlində sonuncu əl işiniz idi. Yəni, öyrəndiklərinizi evdə oturub, bəlkə bundan da gözəl şəkildə tədbiq edə bilərsiniz. İnşallah. Bundan da böyük, belə sabun götürüb nəsə eləmək olar. Təki istəyin. İndi bazar ertəsi, həmin o xanımlar kim olacaq bilmirəm, tanımıram. Mənim özümə də maraqlıdır, amma artıq evlərdən başlayacaq. Artıq bir qızımızın qonaqlığı böyük bir, belə deyək də, mübahisənin özəlini qoyacaq. Bəli, özəyini qoyacaq, bir növrəsini qoyacaq hətta deyərdim. Çünki bazar ertəsi artıq xanımla gedəcəyik. Biz Bolmarta bazarlığımızı edib həmin xanımın evinə gələcəyik və o evdə nələr yaşanacaq, onu bazar ertəsi görəcəksiniz. Təşəkkür edirəm hər birinizə. Bu da bizim qızların əl işi. Final həyəcanı bizim mətbəximizdə də, hətta masamızda belə hiss olunur. Necəsiz qızlar? Ağır. Həyəcanlı. Arzu belə eləyib, indi elə bir oper oxuyacaq. Oper oxuya bilirsən? Yox, oxumayacağım. Səsi var, mən yazıram. Bəli, oper oxumaq üçün səs lazımdır. Şeir demək üçün gözəl səs və diksiya lazımdır. Hələ mən haqçıdaları demirəm. Mən hələ o gözəl mərasimləri demirəm, o xınayaxtı mərasimlərini demirəm. Bilirsiniz, indi bu dəqiqə hal-hazırda xınayaxtı mərasimlərinin aparıcıları çoxdur. Amma bu xanım, mənə elə gəlir ki, bu sahədə artıq möhürünü qoyub. Aha, aha deyəsən, bizim nazilədir gələn. Mən elə bax bu xanımdan danışmaq istəyirdim. İmkan vermədi ki, tərifə başlamışdım. Aldı sazı görək, nə dedi? Ay, xeyirli olsun. Ay, belə xoş gəlmişiniz var sizin belə. Necəsiz? Maşallah olsun, Nazilə xanım mənim ən yaxşısı verilişimdə də oldu. Çox pozitiv bir xanımdır. Əslində, Nazilərini çoxdan tanıyırdım. Amma verilişdə ən yaxşısında rastlaşdıq. Soyuqdur mu? Soyuqdur mu? Üşüyürsən mi? İndi mətbəxtə isinərsən və xoş gəldi Nazilə və belə qərara gəldik ki, niyə də biz Naziləni beş gəlinə də çağırmayaq, bütün günü gəlinlərin içində. Burada qaynana nə deyir? Burada qaynana nə deyə bilmirəm, amma mən bircə onu bilirəm ki, qaynana haqqında danışmağa mənim dilim uzundur, çünki 23 ildir qaynana ilə yaşayıram. İndi də yaşayırsan. Onun üçün bir qəşə haqışda deyə bilərik mi burada? Qaynanamın bağı var, haqışda. İçində növrə abi var, haqışda. Gərək 7 qurban kəsə, haqışda. Nə gözəl qonağı var, haqışda. Deyir ki, Nazilə, qaynanamın bağı var, haqışda. Ay ana, inanma, Nazilənin orada gözü var, haqışda. Keç. Xoş gəldi, Nazilə, və başlayırıq. Nə başlayırıq? Bu da Haiküy başladı. Beş gəlində siz Azad Azərbaycanda, ATV kanalında. İri dənəli günə baxan tumları. Əlbəttə söhbət patronla gedir. Artıq iri dənəli ağ günə baxan tumları da digər tumlardan fərqlənir. İri dənəli ağ günə baxan tumlarının daxilində dəniz duzlarını hiss etmək mümkündür. Patron, bizim ev mebel şəhərinə xoş gəlmişsiniz. Almanya, İtaliya, Malaziya və yerli istehsal olan bütün növ mebelləri faizsiz kredit və tək şəxsiyyət vəsiqəsi ilə əldə edə bilərsiniz. Öz evinizi bizim evlə bəzəyin.
Super fresh mantı analarımızın evdə hazırladığı mantı kimi çox ləzzətlidir. Ürəyiniz mantı istədikdə, yemək alternativi axtardıqda Super fresh-in mantıları sizin köməyinizə çatacaq. Ev yeməyi dadında, kimin hazırladığı da ki, aramızda. Boğazımızı iltihabdan qoruyur, bakteriyalardan təmizləyir və boğaz nahiyəmizdə olan bütün mənfi prosedurları aradan qaldırır. Söhbət 5 ulduzlu arabirdən gedir, hansı ki qarqara formasında və sprey formasında sizə təqdim olunur. Həmişə saxlanın. Karacadan xanımlara möhtəşəm yenilik. Dünyaca məşhur Almanya brendi olan Falken Porcelan artıq Bakıda Karaca mağazalarında. Bu cür gözəl məhsulları 18 aylıq faizsiz kreditlə əldə edə bilərsiniz. Karaca paylaşacağımız çox şey var. Patron Dumlarının baş sponsorluğu Karacanın, Loraben Boğaz Sprey və Qarqara məhlulunun, Super Fresh-in və Bizim Ev Mebel Şəhərinin sponsorluğu ilə 5 gəlin reklamlardan sonra davam edəcək. Nazilənin elə, belə deyək də, göstərişi ilə qızlarımız ilk dəfədir ki, fəsəli bişirəcək. Əslində bizdə... Nə? Katləmə. Şəklin gördüm internetdə, bizdə ona katləmə deyirlər. Bu qızımız Özbəkistandan qatılıb yarışa. Baxım şəklini nə görmüşsən? Katləmə. İnternetdə fəsəlini yazanda o şəkili deyirəm, yəni fəsəlin şəkili bizdə Özbəkistanda da hazırlanır, katlama deyirəm. Katlama, amma bizdə katlama da ayrısıdır, ona görə. Bizdə katlama qazaqda eləyirik, katlama başladır. Eyni belə olur, qızardırlar. Daha çox bunu nə vaxt eləyirik? Yaz olanda, rəhmətə gedəndə çıxartmağı qonşulara, ya da ki, Ramazan bayramlarında daha çox onu eləmək. Özbəkistanda. Siz insan kimi paylayırlar. Bəli, Ramazanda falan belə. Bizdə fəsəli kefinlə yiyirik. Sizdə haqqıştalar deyirlər, toyda. Nə bilim. Haqqışda yoxdur, burada görmüşəm. Bizdə xana yaxdı falan elə şey yoxdur axı. Bizdə gəlin nətər. Bizdə gəlin... Xana yaxdı olur sizdə. Xeyr, xana yaxdı. Sizdə sizdə nə olur ki? Bizdə zaten gəlin salam eləyirlər. O haqqışda ilə bənzər bir şeydir. Bir dəqiqə, gəlinə salam eləyirlər. Gəlin keçən dəfə mən qonaqlığımda giyindiyim paltar var. Elə bir paltar giyinir. Başına da belə yaylıq qoyurlar, zərli qəşək. Durur qabaqda, belə müğənni falan çağırırlar, gəlib oxuyur. Misal üçün, sizə haqqışda deyirsə, misal üçün deyəcək, salam, salam, gəlin, salam, qaynanaya bir salam. Qız əyilir belə, üç dəfə qaynanaya salam verir. Üç dəfə qaynananın yanında baş əyilir. Ümumiyyətlə, bütün cəmat ora yığılışır. Kişi atasıdır, qaynatasıdır, hamı gəlir və hədiyə verirlər. Xına yaxmırlar. Xına yaxmırlar. Hər salam verəndə qaynana gəlir, hədiyə verir, qaynanadan bir Yəni, biz qaynana güzəl hədiyə alsaydıq. Bir pay verəcəklər. Mən bir 5 dəfə salam versəm. Sən nə dilli qızsan belə? Bu belə də. Maşallah, maşallah. Fəsəliyə aid nə haqqışda var ki, biz başlayaq. Əslində, qoy bir fəsəlini başa salın. Hə, başa salın. Sonra keçək. Bugün mən, əslində, mən şiir demək istəyirəm. Şiir demək fərqi var ki. Uy, başına dönərəm. Sən şiirlərin necə gözəldir. Onda fəsəlini diqqətlə qulaqsın, çünki qızlar bu biraz çətindir. Nə eləyəcəksə, gözə yar eləyəcək. Yaxşı, çünki bizim nənələrimiz ölçü ilə eləməyib fəsəlini. Başlayın. Gözünüzə, yarınıza qurban. Başlayın. Yağ da töktüz qızlar. Bəli. Töktüz, hə. Əslində, südümüz biraz illiq olsa daha yaxşı olardı. Soyuqdur. Çox soyuq deyil. Gözə yarı qızlar. Xəmirimizi qatışdıra biləcək qədər bu bizim. Vaxtın var mı, ay Nazilə, mətbəxtə işləməyə? Bəli, var. Var. Mənim
belə deyim də, həvəsim olsun. O gün ki, məsəl üçün, mətbəxə ayırmışam, o gün mən belə həzz ala ala da, çeşit-çeşit yemək pişirirəm. Hər bir şey pişirə bilirsən. Baxın, necə tökməlisiniz ki, daha dəfə-dəfə yormayasınız xəmiri. Bir dəfəyə gördünüz, qutardım da, mən bundan artıq süt tökməyəcəm bura. Ha, nə deyəcəm, keçin dəfə sizin qeybətinizi qırırdıq. Qulaqlarını yanır daxın, Yox, qızların. Qaynanamla oturmuşuq, sizin verilişə baxırıq. Birdən qızlardan biri əriştə kəsti. Əriştə idi, o nə idi, o balta-balta şeylər kəstiz. Oturduq, necə sizin qeybətinizi qırdıq. Qaynanam dedi ki, Nazi yadındadır, sən təzə gəlin gələndə necə mənim üçün əriştə kəstin. Mənim 17 yaşım vardı. Ailə quranda. Yuxudan durdum ki, qaynanam əriştə kəsin. Dedim, mən də dedim ki, bu nədir? Belə şeylə, elə bir ki, mən qaynanayam, bu yazıq gəlir, ha? Bu da belə deyil, lapşa. Hə, dedim, bu boyda lapşa olarım, amma bu da söz buna tutub da. Mən də deyil, misə nətərdi, sözüm elə bir ki, sərt gəlir. Kəsəli var. Hə, özümdən asılı deyil. Hə, bu dedi ki, belə bacarırsan, götür özün elə. Mən dedim, yaxşı gözdür. Qaynanaya 17 yaşında dərsdir, va, qaynanaya. Əriştə kəsmək üzrə. Mən o əriştəni ki, necə kəstim, həyətə çıxanda baxdım, bütün arvadlar mənlə danışır ki, bu necə əriştə kəsim. Mən əriştənin xəmir xörəklərini sevirəm, xəmirlə oynamağı sevirəm, günlərlə xəmir yeməkləri pişirirəm, xəngələrin çeşit-çeşit pişirirəm. Ay, maşallah. Hə, pişirirəm. Nazan, oğlanların neçə yaşı var? Böyüyümün evlənmək yaşıdır artıq. Çadıranı sallan başıma, elə mi? Hə, yaxşı biz atları. Mənə maraqlıdır. Nazilə, 17 yaşında nə yaxşı belə erkən ailə qurdun? Bizdə Gürcüstanlar da tez ailə qurular da. Sadəcə, mənim şansım onu da gətirdi ki, mən düşdüyüm yer müasir düşüncəli idi. Onlar mənə sonra sabat verdilər, oxudurdu. Nə gözəl. Ailə təhsil aldı. Nə yaxşı, qaynana evində artıq. Əlbəttə. Onlar mənə geyinmək, gözəl çantalar daşımaq. Mənə intellekt, çox şey. Hamısını onlardan öyrəndim. Aferin, aferin. Hamısını ona deyirəm. Mədəniyyət, orada 10 dəfə də çölə çıxsaq, içəri girəndə yenə salam verməliyik bir-birimizə. Belə gözəl ailəm var. Ay, olsun, olsun. Həmişə yaxşı olsun, həmişə bərk olsun, möhkəm olsun ailə. Atam evində külfət idik də, biz çox idi. Dinən azadlığa çıxmısan ki? O gün demişəm də, elə bildim, kurorta gəlmişəm. Qaynanayla heç olub mu aranızda belə böyük bir münaqişə olsun, bir söhbət olsun? Böyük, yox, amma olurdu. Nə üstə olurdu? Evdir, məşəl, əsas uşağın üstə olurdu. Uşaqların üstündə. Uşaq yıxılandı, danlayırdılar məni. Mən də deyirdim ki, hər halda mən anasıyam, mən sizdən çox yanaram da bu uşağın yıxılmanı. Mən dayə gözündə görmüyüz də, mən anayam axı. Mən sizdən pis oluram o uşaq yıxılandı. Bir də siz məni danlayanda, mən artıq pis olmur da. Yəni, uşağı, bunu mən bətnimdə daşımışam, mən böyüdürəm. Kim istəyər balası yıxılsın? Bir də qaynana üstünə səni danlayanda, onda dava düşürdü biraz qabaqlar. Qabaqlar indi da indi nə? Maşallah, bugün sabah Nazilə özü qaynana olacaq. Amma belə şey olmayıb, ev niyə təmiz deyil, belə şey olmayıb, yemək niyə yoxdur, bu mümkünsüz, bu mümkünsüz. Baxına mərasimlərindən belə deyək ki, o ən gözəl, qızların ən səbirsizliklə gözlədiyi gündür. Neçə ildir artıq bu sahədəsən? Haradasa 2009-cu ildən. 10 ildir. Məli başlı biznesdir. Şehirlərindən də, ay Nazı. Mən də verilişdə demişdin, Nazilə kövrətmişdi məni çoxlu. Üzünə bax, çiçək kimi. Güllər açmışsın, ay gəlin. Duaların hasil olmuş, əllər açmışsın, ay gəlin. Tellərində yaş çiçəyi, sinəndə bəyaş çiçəyi, qısqandırma tazə bəyi, tellər açmışsın, ay gəlin. Ata, ana öyüdüylə, tərbiyə ilə böyüdün sən. Tərifimə amin deyən dillər açmışsın, ay gəlin. Barmaqların tutsun xına, yaraşırsa nipəyd ona, ol səni bir göyçək ana, qollar açmışsın, ay gəlin. Yollar açmışsın, ay gəlin. Uy, yata bir peşdəyik.
Nə oldu sənə, belə kövrəldin? Bezi doldu. Niyə qızım? Nə oldu? Məncə xəmirimiz dinləndi. Hə, xəmir dinləndi. Xəmirimizi bir dəfə də yoğuraq qızlar. Aha, bir də qoyacaqsan dinlənməyə. Yox, yox, bir dəfə də bir-iki dəqiqə belə yoğuraq ki, xəmir də sənə desin ki, əl çək də məndən. Xəmirimiz deməli bir də yoğrulur və keçirik əsas prosesə. Əsas proses nədir? İndi Nazilə diqqətlə qızlar qulaq asına. Xəmirə əlavə ki, bu qızın xəmiri o. Çox şey idi, ona görə mən onu. O çox unlamısan. Bax, gördün necə elədi? Yəni artıq un lazımdır. Bir balaca elə ki, əlim yaxşı. Bax, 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 bax. Vəssalam. Deyirlər, qızların gözü ac olar. Aha. Varı çoxalsa da, hey, möhtac olar. Ata verdiyi pay başa tac olar. Ata ocağına getdiyim zaman. Qənimət bilərəm bir içim suyu. Qənimət bilərəm bir kiçik payı. Qovuşar könlümün harayı, hayı. Ata ocağına getdiyim zaman. Anam qucaqlayar bağı baxçanı, doldurar xurcunu, yığar buxçamı. Soruşmaz, ay bala, bəs sənin hədiyyən hanı? Ata ocağına getdiyim zaman. Evim saray olsa, xaniman olsa, pulum xəzəl olsa, sel saman olsa, qoparıb gətirirəm bir güman olsa, ata ocağına getdiyim zaman. Yanağım allanar, üzüm də doymaz. Şeirim də, nəğməm də, sözüm də doymaz. Ay Nazilə, neynim, gözüm də doymaz. Ata ocağına getdiyim zaman. Qızlarımız kövrəldi. Mən istəmədim sən sarı simə toxundu. Hə, mən bilirəm o niyə ağladı. Sən özün güclü ol, qurban olaraq. O güclü qızdı. Maşallah. Bilmədim. Yox. Sən də susturmaq olarmış sən demə. Dil öpürdürməz mənə. Axı biraz nə deyirdin? Ağzını da susturmaq olardı. Ağlama. Eybi yox qızım. Nazilə bilirəm də sinə dəftərdir. Özü də bilir hardan yapışmaq lazımdır. Hardan yapışmaq. Mövzu, mövzu ata, ana, qaynata, qaynana evdəyik də. Nə edək? Sən nə sən bilirsən? Beləliklə. Qızlar, xəmirimiz açıqdır. Vəssalam. İndi baxın. Ortasından belə açardı və belə bir şey olsun. Bunu yaraşıq üçün etmirik. Hava keçsin. Yağ oradan gəlsin deyə. Hə. Yaxşı? Çantarı, camanı qızışdırın, aralı boy oynasın qonaqlar. Boy qalsın, havaya bəyi çəkin, araya məhvə desin dodaqlar. Məhvə desin dodaqlar. İri dənəli günə baxan tumları. Əlbəttə söhbət patronla gedir. Artıq iri dənəli ağ günə baxan tumları da digər tumlardan fərqlənir. İri dənəli ağ günə baxan tumlarının daxilində dəniz duzlarını hiss etmək mümkündür. Patron. Bizim ev mebel şəhərinə
Hoş gelmişsiniz. Almanya, İtalya, Malezya ve yerli istehsal olan bütün növ mebelleri faizsiz kredit ve tek şahsiyet vesikasıyla elde edebilirsiniz. Öz evinizi bizim evle bəzəyin. Super Fresh'ın xüsusi xəmirli klasik və kərə yağlı qat-qatlısından çox ləzzətli xəmir xorəkləri və şirniyyatlar hazırlamaqla həm ailənizi, həm qonaqlarınızı sevindirə bilərsiniz. Super Fresh'ın hər xəmiri 128 qatdan ibarətdir və hazırlanması da çox praktikdir. Ev yeməyi dadında kimin hazırladığı da aramızda. Boğazımızı iltihabdan qoruyur, bakteriyalardan təmizləyir və boğaz nahiyəmizdə olan bütün mənfi prosedurları aradan qaldırır. Söhbət 5 ulduzlu rabirdən gedir, hansı ki qarqara formasında və sprey formasında sizə təqdim olunur. Həmişə sağlamın. Karacadan xanımlara möhtəşəm yenilik. Dünyaca məşhur Almanya brendi olan Falken Porcelan artıq Bakıda Karaca mağazalarında. Bu cür gözəl məhsulları 18 aylıq faizsiz kreditlə əldə edə bilərsiniz. Karaca paylaşacağımız çox şey var. Patron dumlarının baş sponsorluğu Karacanın, Loraben boğaz spreyi və qarqara məhlulunun, Super Fresh'in və Bizim Ev Mebel Şəhərinin sponsorluğu ilə 5 gəlin reklamlardan sonra davam edəcək. Xoş gəlmisiniz Nazirə xanım. Minnətdarım. Sizi görməyə çox şadıq. Çox sağ olun. Sizi həmişə də mən izləyirəm, şəxsən mən izləyirəm də, maraqlanıram da, sizin gözəl şeirlərinizə qulaq asıram da. Çox sağ olun, siz istedadlı bir xanımsınız. İndi də başqa tərəfdən öz əl qabiliyyətinizi göstərdiniz. Siz öyrətdiniz, Allah bilir bunlar nə edirlər. Yox, yox, qəşəng işlərdir. İndi baxar bəyənməyin, iş baxarıq da. Niyə bəyənməliyəm ki? Yaxşı cavab edin. Bəyənsən deyəcəklər ki, elə bir şey pişirmişdim ki, qaynananı yeyəm. Hə, nə olar? Onu da özümə sığışdırmıram. Əslində, məsəl üçün, bax, şəkər tozu atmışsınız da, hə? Onu mürəbbə ilə də eləmək olar, xüsusən bu nə mürəbbəsidir? Mürəbbəni saxla, çayla içəri. Xeyr, mən onun üstünə eləmək istəyirəm. Hərəm bir ağız dadı var, Elmira xanım. Siz ola bilər ki, şəkər... şəkər tozu ilə yürsün. Mən kül mürəbbəsindən. Məncə, siz onu elə əlinizlə də götürərdiniz. Nətər idi Nazilə, qızların pişirdiyi? Nə yalanı, qəşəkdir. O qızın ki, düzdür, biraz parçalanıb, onun dadı daha qəşəkdir. Onda un dadı var. Daha olur. Hətta pişmənlərində də fərq var. İndi mən Həsəlimin dadına baxaq da, Həsəlimin dadına. Kim öz ayranına tuş deyər, kim öz qatırına qara deyər, heç kim. Əla deyil. Həqiqətən. Mən ovulur adam ağzında. Əlinə sağlıq. Olmuş mu? Deyir, dilin varsa dilçəyin qabarmış. Qəşəkdir. Çox dadlıdır. Qəşəkdir. Çoxdan qəşəkdir. Əsil səhər yeməyi üçün daha. Qoyursan onun qabağı var. Qəşəkdən də çay. Bizim tarlanın gül mürəbbəsi. Götür, götür. Mən qızların həsəlisindən biraz dadım. Bu, biraz xəmir alınmıyıb. Yox, yox, xəmir yoxdur. Nə dostum? Xəmir yox deməz, bunu nəsə elə bir un hiss elədim. Unu, un. Onu 2-3 səfə atmışıq, yəni unu məncə qalmalı. Xəmir yoğurmağından da sola bilər, ha? Çünki sən xəmirin biraz... Sən xəmirin sərt idi qızım. Sərt idi. Ona görə sən indi özünün dadına baxsan, anlayacaqsan. Buna görə sən qırılır, bax, necə parçalanır. O da fəsələ əslində odur. Sən xəmirin qart idi deyə, onu eləyə bilmədi yerə. Belə. Bir təşəkkür edirəm. Çox sağ olun. Mən evə gedib verirəm. Hər gün gedirəm bacıma, deyirəm ki, bacı, təzə bir şeyim. Bacım şirinyyətçidir. Deyirəm, bacı, bugün bizə bunu deyir, elə də. Deyirəm, yox, bacı, gəlin də feyləyərəm. Bir dəqiqə görərim, sonra bir dəqiqə. Əslində, görürsən ki, bax, bunu da öyrənmiş oldum. Hə.
Deyir, Karaca, paylaşacağımız çox şey var. Kiçik də olsa hədiyəmizi təqdim edəcəyik indi Nazilə'yə. Verişimizin baş sponsoru Patron Günə Baxan Tumlarıdır. Patron geşek, bizim geşek. Dostumuzdur. Hə, tərtəri buradan salamlayıram. Bu da deyir ki, Nazilə, mətbəxində elə bu qabları nəsə belə qoyarsan da. Belə qəşək-qəşək nəsə düzərsən. Çox, çox təşəkkür edirəm. Dəyməz. Sizə dəyər bu. Lazım olar. Qəşəkdir bu. Səhər yeməyinə qoyaram. Ay, sağ ol. Cemlər, mürəbbələr. Ay, sağ ol. Qoy. Bu, çox sağ ol. Payınız çox olsun. Kiçik də olsa payımızdır. Əslində, bizim sponsorların hədiyəsidir. Çox sağ ol, Nazilə. Həm o gözəl aurana görə, həm gözəl əl qabiliyyətinə görə, həm gözəl şiirlərə görə qızlarımızı da kövrətdim. Elə mənim özümdə çox gözəl idi. Çox xoş oldu mənə. Gələcəkdə gəlin olmağa hazırlaşan qızlarımıza burdan nə deyərdin, Nazilə? Sadəcə onu deyərdim ki, getdiyiniz evi qurmağa gedin, yıxmağa yox. Bəli. İnsanların bir düzəni var. O düzəni düzəldə biləcəksiniz. Daha da genəldə şen eləməyə biləcəksinizsə, o evə gedin. Allaha xatir, heç kimin balasını bədbəxt eləməyin. Çox gözəl sözlər. Çox sağ ol. Beləliklə, bugün final həftəsi, final günü, cüməniz xeyir olduğundan biz istədik ki, qızlarla bir balaca əylənək. Əl işində də, hətta mətbəxtə belə ikisinin də gərgin olduğunu hiss etdim. Dedim, niyə də yox, elə mən də onlara qoşulub əylənirəm də. Deyək, gülək və bir balaca o həyəcandan uzaqlaşaq. Bu masanın üzərində örtük var. Onun altında nələr var? Xəzinədir, xəzinədir. İnanırım ki, heç xəbərim yoxdur. Çünki bizim əməkdaşlar elə tez belə bu masanı bəzədilər ki, heç bilmirəm nə var, nə yox, amma bir istəyirəm ki, ay, moment, bir baxım görüm, bir nəzər yetirim nə var. Aha, aha. Nə olar? Maraqlıdır. Qızları xatırlayırsınızsa, səhv etmirəmsə, Günnar gel idi, bəli, Günnar, Samirə gel olanda Aytac gel maraqlı belə bir əyləncə təqdim etmişdik qızlara. Maraqlı idi, özləri də əyləndilər və beləliklə biz də indi istəyirik ki, gözü bağlı şəkildə bu qızların, belə deyək də, o dad bilmə, qoxu bilmə səviyyəsini öyrənək. Ölçü vahidi mətanət bu dəqiqə hər bir şeyi təyin edəcək. Görək, gözü bağlı şəkildə qızlarımız nəyi daha dəqiq deyəcək. Əslində, burada neçə əşya var? 20. 20, vaa, 20 əşya var. Yəni, bu əşya da ola bilər, bu, nə bilim, yemək də ola bilər. Bir sözlə, 20 adda burada nələrsə var. Qızımızın sayı isə 2-dir. İndi onları çağırırıq. Gəlsin görək, Arzu və Aygün. Tanış olun. Hə, Aygün. Və Arzu, kim birinci başlayacaq? Yox, mən görüm, öyrənim. Qəpik verin mənə, tez. Hansı üzü düşdü? Məncə filəkən düşübdü. Yəni, Arzu başlayacaq. Yəni, 20. 20 düşsə, sən başlayırsan. Sən başlayırsan. İndi bizim əməkdaşlarımız, sən əyləşirsən, sən baxırsan, belə də ayağı-ayağın üstünə aşır, zövq al. Zövq al. Çox zövq al mə. Git, gözünü yaxşı-yaxşı bağlayın, xayiş edirəm ki, bir dənə belə iğnəni seçə bilməsin. Git. Beləliklə, bir dəqiqə ərzində mən indi bunu rahat şəkildə götürürəm. Götürürəm, hələ ki, yaxınlaşmırsan. Aha. Sən elə baxmayı, bunlar səndə də olacaq. Xeyr, əlbəttə dəyişəcək. Hazırıqsa, hələ mən deyəndən sonra əlvə yaxınlaşdırsan, əllərin yanında. Gördün, şıqqıltı eləmə. Beləliklə, bir dəqiqə ərzində 20 ad çəkəcəksən bizə. Görək, neçə düzgün ad olacaq. Getdik!
İki o, ya kitaptı ya dəftərdir. Kitab. Kitab. O beş nədir? Kanı ayrılmış. Bəli, biz de imamla Allah ayrılmış. Bəli. Bu bayağı çaynik kapağı. Stop! Çaynik kapağı. Görürdün sen. Yox. Çünkü sadaladığım bütün şeyler hamısı düz oldu. Bu 20 ədəd əşyadan görək neçəsini dedin. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Belə. Abul, mən onu götürdüm. Belə. Əyləş, əyləş. Necə idi? Heyecanlı, qorxurdum ki, birdən elə bir şey olar ki, pis olar. Ona görə. Hazırıq. Yəqin ki. Hazırsan? Hazıram. Saatımız qoşuldu, bir dəqiqən getdi. Gələm. Aha. Ay, gül. Bilmirəm nə rəngdir. Semçika. Tom. Patron Tomu. O gün şey çıxartmışdıq bu növbəlik olan. Ay, sağ ol. Sarı gök. Sarı gök. Bunlar deyəsən, şirniyyət pişirmək üçün də. Ay, sağ ol. Aha, pişirmək üçün. Yoxa bəzirmək üçün. Aha. Bunda da deyəsən, kofi... İşinizden, bəli. Ay, əlimi demək qoşulur. Bunu da o gəlmişdi. Hə, istiyor, bəli. Ya kitabdı, ya dəftərdə. Kitab. Ya kitab. Aha. Nədə? Nədə? O keçinə qanlı ayırmış. Bəli, biz deyim, amma ayırmış. Nədə? Çaynik kapağı. Stop! Çaynik kapağı. Görürdün sen. Yox. Çünkü sadaladığım bütün şeyler hamısı düz oldu. Bu 20 ədəd əşya. Bizim kızımızın tapdığı əşyalar bunlar idi. 10 ədəd. Ay, tam beraber şekilde. 10 ədəd tapdı bizim Aygün. Eyni qaydada da Arzu. Deməli, bugün əyləncədə qalib olmadı. Çünki tam bərabər şəkildə əslində əyləndik. Belə, çox sağ olun qızlar. Sağ olun. O həyəcanı bilmirəm, yaşada bildik sizə ya, yox? Elə bir ki, yorğunluqlarımız getdi, biraz həyəcanımızı itirdik. Məndə daha öncə qorxuluydu, çünki çox olmalıydı. Heç narahat olmayın. Birazdan. Yaylıqda. Elmira xanım, yaxşı həyəcan yaşadar sizə. Gedin, hazırlaşın. Getdi. Gedin. Beləliklə, bizim ev Mebel şəhərindən Mebel bugün hara gedəcək? Bakı-Sumqayıt yolunun 7-ci kilometrliyində yerləşən Riyad Ticarət Mərkəzində böyük bir ərazidə bizim ev Mebel şəhəri yerləşir. Həmin şəhərdə çalışan bütün insanları buradan salamlayıram. Qaraca, paylaşacağımız çox şey var, bəli. Həm mağazalarının sayı çoxdur, həm də ki paylaşacağı hədiyələr. Həm də hədiyə deyirəm ağa sizə. Verilişimizin baş sponsoru isə dadı, keyfiyyəti və xüsusən də qablaşdırması ilə fərqlənən Patron günə baxan tumlardır. Hansı ki, istərdim ki, bu barədə də məlumat verim. Sizə ağ tumlardır. Artıq dəniz, duzu, dadı daxilində olan yeni qablaşdırmada 4D, məhz iri dənəli ağ günə baxan tumları da bax, bu cür gözəl yeni qablaşmada sizə təqdim olunur. Çeşidləri çoxdur, heç nə. Bir oturma yiyirsə, dursan, 3 gün aclıq hiss etmirsən. Patron bax bu deməkdir, patron bax belədir. Hər birinizi salamlayıram və xüsusən də onun qablaşdırılması, onun xüsusi saxlama müddəti, hər bir şey çox önəmlidir və patron buna həmişə məsuliyyətlə yanaşır və riayət edir. Təşəkkür edirəm sponsorlarımıza. İndi gəlib çıxdıq əlbəttə ki, qızlarımıza. Təbrik edirəm, ay qızlar. Nəhayət ki, nəhayət ki, bizim artıq final günümüz yaxınlaşdı, final anımız yaxınlaşdı, final və bazar ertəsindən yeni xanımlarla biz yenə də yarışımıza davam edəcəyik və növbəti, bax bu buraxılışı da sağ-salamat yola verdik. Necəsiniz? Təşəkkür
heyecanlı. Çox heyecanlısan. Sən bu şimdi baxıram bunların taxtacını İmrə xanım, Rəm Sultan yalan eləyir bunlar. Arzu belə başlamışdı, belə də qutarır. Arzu belə qiyafə ilə başladı və belə də bitirdi. Hə, amma birisi də qızımız da qırmızı libas geyinib, bayram abu havalıdır. Bunlar da sizin gözlərinizdir, elə mi? Gözünüz. Bugün əl işləriniz oldu, indi Elmira xanıma təqdim edəcəksiniz. Daha sonra da bizim Nazirə xanım gəldi, səfərli fəsəli yaymağı, fəsəli yaymağı, fəsəli yaymağı yadıma düşdü. Bəli, qızlarımız fəsəli yaydılar, bişirdilər, Elmira xanım da datdı, baxdı və birazdan bu barədə deyəcək. Amma mənə maraqlıdır, nə vermişsiniz özünüz özünüzə? 2 dənə 5, vəssalam. 5-5 özlərinə təqdim ediblər, elə 5 gəlinin adı ilə bağlı. Mən heç nə istəyirəm ki, sözü verim Elmira xanıma. Ümumilikdə həm bugünkü işləriniz barədə, həm ümumilikdə bir çıxış sözü hazırlaşdı. Dünəndən güzgün qabanda hazırlaşırdınız Elmira xanım. Yox. Eləmirsiniz Mustafa müəllim kimi. Heç nə eləməmişəm, amma hər şeyi də bilirəm. Olsun, olsun. Buyurun əzizim. Çox sağ olun, Mətanət xanım. Hən qızlar, başa vurduq. Sizlə də yarışı başa vurduq. Amma mən sizə bir şey deyim. Deyim ki, mükəmməl nəsə öyrəndiniz, yox. Siz demək olar ki, biraz tənbər qızlarıdınız. Əsasən, mətbəxtə heç nə öyrənmədiniz. Mən deyim sizə. Yaxşı qızlarıdınız, tərbiyəli uşaqlarıdınız, mən bir söz demirəm buna. Amma iş barədə mən o qədər də razı qalmadım sizin işlərinizdən. Düzdür, müəyyən şeyləri özünüz üçün öyrəndiniz. Səhvlərimizi bir də eləyəndə, onu bir də eləyəndə səhv eləməliyik. Yəqin ki, mənim dediklərim yadınızda qalsa, bəzi şeylər eləməzsiniz səhvliklər. Məndə... Hündünü gətirin əl işinizə baxın. Aygün, bu niyə belə olubdur? Necə? Bax, bu yaşıllar, nə bilim, bunun... Bax, görsən, bu lentiçkalar bununla danışır bu arzuda. Səndə o deyil. Sonra bu sarmağı da biraz... Güllər tamam ayrı bir şey deyil. Yəni, mən səbəti ayrı eləmişəm. Yəni, səbət özündə bir başqa səbətdir. Güllərsə ayrı, o yaşıllarsa yarpaqdır. Yəni, yarpağın səbətə aidiyyəti olmadığı üçün ona görə hə, ola bilsin ki, ayrı qalır. Bizim qulpu da, məsəl üçün, gör, arzuda nə qədərdir? Bu rənglər, bu rənglərlə necə gedir o ortadakı o mıncıqlar? Səndə də var idi mıncıq, mən amma... Məndə mıncıq var əslində. Mıncıqın rəngi fərqli oldu. O qədər qarışıq idi ki, dedik, yaxşısı budur, sarı. Sarısın, yox, pis deyil əslində, belə götürəndə o da işdir. Amma məsələn, mən bunu daha zövqlü saydım. Daha çox bəyəndim bunu. Elədiniz, izlətdiniz. Mən demirəm pisdir. Gəldik sizin mətbəxə. Aha. Arzu yaxşı idi səndə. Nazilə xanım da səndə bəyəndi. Hə, mən diqqət edib əlinə baxırdım məndə. Hə, arzu da biraz möhkəm, möhkəm də deməzdim. Elə bir ki, biraz çiğ kiminidir. O da dedi ki, onun xəmri bərk olubdur. Hə, xəmri bərk olubdur. Ona görə yaxşı alınmayıbdır. Yəni, mən o göstərən adamın sözünü deyirəm, ha. Çünki mən özüm... Elə sən deyən fəsəli pişirən deyiləm. Ona görə də mən birbaşa Nazirə xanımla... Xəmiri yoğuranda da Elmira xanım, biz fikir verdik. Hə. O qədər unlamışdın ki xəmiri, olmazdı. Ona görə undaqdı. Əslində çox südlü idi, çox duru olacaqdı. Ona görə mən onu vurdum ki, biraz çəksin südü. O hələ yumru eləyəndə də mən ürün kündənik, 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 başqa cür idi. Başqa cür eləyəndə. Başqa cür alınmışdı qızım. Yaydı, sonra kündə eləyəndə. Nə cür xəmir alınırsa, o cür də bişirəcəyən alınacaq. Ola bilər, hə, biraz bərk oldu, onlandır. Amma məncə dadı yaxşı idi. Nə bilim, nə, valla, mən mütəxəssisin sözünü deyirəm. Çünki mən özüm onun boynumu alıram da, mən bişirmirəm. Hə. O adam, o işin...
bilicisi idi. Elə ona görə də orada ona Mətanət xanım sual verdi. O da öz fikrini izah elədi sizə. Bugün yaylıq. Nə olub Arzu? Əsir. Doğ eləyirsə. Ürəyim bu dəyə indi elə bir içindən çıxıb gələcək bu tərəfə. Arzuya çatacaq. Olar əsir. Olar. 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 Təbrik edirəm. Təbrik edirəm Arzu. Bəli, Arzu birinci yerin qalibi oldu. Əslində, Aygün də qalibdir, çünki bu yarış elədir ki, artıq ikisi də finalda edilərsə, deməli, qalib idilər. Aygün, səni də təbrik edirəm, əzizim. Amma həmişə deyirdik ki, Mebelimiz bir ünvana gedəcək. O da heç nə, tuk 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 tuk, qapını döyəcək və Arzu açacaq, deyəcək. Xoş gəldin, ay Mebel. Sevincliyəm, çünki yəni, o boyda əziyyətlə, o qədər əziyyətlə mən bunu qazandım və axırda finalın qalibi mən oldum. Biz ikimiz də qalib sayılırdıq, yenə də birinci yeri mən tutdum. Bu mənim üçün çox bir şərəfdir, çox bir qururdur ki, bura qədər mən çatdım və çox insanları tanıdım, çox üzləri gördüm, belə deyək də. Yəni, iştirakçıları, Mətanat xanım, Elmirə xanım, bəlkə də onları həyatda heç vaxt görməzdim, tanımazdım, amma bura gəldim, tanıdım. Yəni, çox sevincliyəm. Ana, çox sağ ol. Ən əsas da sən çox sağ ol. Bacı, sən çox sağ ol günə ki. Yəni, mənə ürək dəyər verən siz olmuşdunuz. Həmişə mənə kömək eləyən, axşamdan səhərdən, səhərdən axşamacan məni düşünən, mənə görə narahat olan siz idiniz. Və inşallah ki, Elmirə xanımın, Mətanat xanımın, bizə yemək öyrədən Toma xanım, yəni əl işlərini öyrədən, bütün yəni, bizim yanımıza gəlib, bizi iş öyrədənlərin verdiyi bizə zəhmətləri inşallah yerdə qoymarıq və gələcəkdə elədiyimiz səhvləri bir də təkrar eləməriq inşallah. Çox sağ olun, yaxşı ki, sizi tanıdım. Qızlar, sizə də uğurlar. Beləliklə, təşəkkür edirəm sponsorlarımıza. Elmirə xanım, sizə təşəkkür edirəm. Çox sağ olun. Ne əlavəniz varsa deyin. Yo, yo, mən də təbrik edirəm qızları. İkisini də təbrik edirəm. Yəni ki, Aygün, ürəyini heç qısma. Yox, açanda görəcəksən ki, kimin hədiyəsi dayaq. Təşəkkür edirəm bizim evə, bizim ev Mebel şəhərinə. Hafiz müəllim, çox sağ olun əzizim ki, neçə vaxtı bizimlə əməkdaşlıq edirsiniz və hər dəfə də biz ora yaxınlaşıb qızlarımızın hədiyyəsini verəndə sizin o gülər üzünüz elə bizim üçün bəsdir. Öpürəm sizi çoxlu burdan. Karacadakı heç, Karacada artıq möhürünü qoyub, möhürünü vurub, bəli. Patrondakı bizim dostlarımızdır. Burdan hamını salamlayırıq, təşəkkür edirik hər birinizə. Amma bazar ertəsi də artıq yeni komanda ilə tanış olacaq. Elə içi hamımız qarışıq. Görməmiş Elmirə xanım da bilmir, heç birimiz tanımırıq qızları. Tanıyarıq, görərik. Elmirə xanımın çox gözəl bir sözü var. Mən keçən dəfə də bunu işlətdim. Ay, Mətanət, gözdə qırxları çıxsın, sonra yaxşı tanıyacaqsan. Gözləyərik də, nə deyirəm ki? Heç nə. Şənbə bazar günü də görürsünüz, darıxırsınız, əziz xanımlar. Ev işinə qaçmayın, evin işə heç vaxt onsuz da bitmir. Gedin, gəzin, şopping eləyin. Evdə həyat yoldaşınızdan gedin. Pul ver, mən gedirəm. Hara? Lady Sharma. Bəli, təşəkkür edirəm hər birinizə. Gedin, Lady Sharma'nın mağazaların filialları çoxdur. Öpürəm hər birinizi. Canınız sağlam olsun həmişə.